Müstəqil Dövlətlər Birliyinə üzv dövlətlərin Gənclərlə İş üzrə Şurasının iclası keçirildi. İclasda Azərbaycan, Belarus, Qazaxıstan, Qırğızıstan, Rusiya, Tacikistan və Özbəkistanın şuraya üzv olan nümayəndələri və ekspertlər iştirak etdilər. Tədbirdə MDB-yə üzv dövlətlərində həyata keçirilən dövlət gənclər siyasəti, MDB üçün 100 ideya, Beynəlxalq Gənclər layihəsi, MDB Gənclər paytaxtının seçilməsinin əsasnaməsi və başqa layihələr də olmaqla ümumilikdə 14 məsələ müzakirəyə çıxarıldı və müvafiq qərarlar qəbul olundu. Azərbaycan Respublikası hökuməti və Rusiya Federasiyası hökuməti arasında gənclər siyasəti sahəsində əməkdaşlıq haqqında saziş də imzalandı. Saziş iki ölkə arasında gənclər sahəsində əməkdaşlığa dair ilk sənəddir.